Bizlerimiz yeni bir həyat evimiz satışa çıxıb. Təqdim edirəm sizlərə. 2 sot torpaqda tikilib, 3 otaqdan ibarətdir. Baxın, görürsünüzmü? Ev yerləşir, deməli, Mekkalon yolunun üstündə, belə deyək. Yəni, bunun gəlişi Xırdalandan da daha rahatdır. Mekkalon yolundan da. Yəni, bu evlə 20 yanvara gedmək məsafə maksimum 15 dəqiqə vaxt aparır. Baxın, görürsünüzmü? Qazı, suyu, ışığı, hər bir şey qaydasındadır. Ev tam təmirlidir. 3 otaqdan ibarətdir, geniş evdir. Qiymət də çox münasibdir. 28 min manatdır qiyməti. Real müştəri əlaqə saxlayar, qiymətində razılaşarıq. Baxın, görürsünüzmü? Super təmirli 3 otaqlı. Baxın. Çox münasib qiymətədir. Kvadratı böyüdür. Baxın, görürsünüzmü? 28 min manat ilkin qiymətidir. Bu evlə bağlı maraqlanmaq istəsəniz, əlaqə nömrəsi verim mən sizə. 055-649-5628. Orada başqa nömrələrdə çıxacaq. Əlaqə saxlayarsınız orada. Evə baxdıqdan sonra. Baxın, görürsünüzmü? Bu kuxlan mebeli qalacaq burada. Təmiri əladır. Təmirinə söz ola bilməz. Burada çox böyük bir sanuzel sanitar qovşağıdır. Baxın, buranın ışığını yandıra bilsəm, baxın, görürsünüzmü? Təcili satılır. 28 min manat ilkin qiymət təyin olunub. Burada bəzi əşyalar da qala bilər, danışıqdan asılıdır. Baxın, görürsünüzmü? 3 otaqdan ibarətdir. Sənədi bələdiyyə sənədidir. İstəsəz bu evə propiskada düşmək olar. Zəng vurun, əlaqə saxlayın, evə baxın, ev sahibi ilə qiymətini danışın, razılaşın, alın, baxın belə. Burada digər otaq. Kanala abunə olmağı unutmayın.